Dubayda hər bir mənzilin daxilində hovuzu yerləşən bu layihədən bir dəfə ev alın, bir ömür gəliriniz olsun. Qardaş, sən qarantiya verirsən ki, bizim illik 8% kira gəlirimiz olacaq. Bəli, inşaat şirkəti 100% ödəniş etdikdə rəsmi müqavilədə illik 8% ödəniş etməyi öz öhdəsinə götürür. Qardaş, o hansı binadır, necə layihədir deyənlər üçün qarşınızda gördüyünüz 4 parkinq mərtəbəsinin üzərində hovuz, oturma güşəsi, şəlalə, oyun meydançası, hər bir mənzilinin daxilində şəxsi hovuzu yerləşən 15 yaşayış mərtəbəsi və terasında açıq hava kinoteatrı, səma bağçası, idman zalı kimi 40-dan artıq sosial imkanların olduğu və təhvildə qarşısında metro stansiyasının keçəcəyi bu layihədə. Gedək mənzillərin daxilində də sizi tanış edeyim. Yataq otağında bir zaldan ibarət olan mənzilimizi də sizlərə tanış edirəm. Girişdə sol tərəfdə bütün lazımi avadanlıqlarla təmin olunmuş bəyaz mətbəx mebelimiz, burada geniş bir salonumuz, birinci yataq otağımız, qarşısında böyük bir ofis üçün istifadə edə biləcəyiniz bir ərazi, mənzilimizin ümumi hamam otağı və ikinci yataq otağımız. Əlbəttə ki, daxilində də qarderobları ilə birlikdə. Və burada isə sizin mənzilinizə dəyər qatacaq olmazsa olmazımız hovuzumuz yerləşir. 250 min dollardan başlayan qiymətlərlə Dubayda bu mənzilə sahib olun. İllik 8% qarantiyalı kira gəliri əldə etmək istəyirsinizsə, mənimlə əlaqə saxlayın.